Ermənistan mətbuatı baş nazir Nikol Paşinyanla bağlı sensasiyon məqaləni üzə çıxarıb. Bu barədə məlumatı İrəvanın Politikam saytı yayıb. Sayt Paşinyanın jurnalist işləyərkən Ermənistanda o vaxtlar ən məşhur Mollak qəzetindəki yazısını arxivdən taparaq ictimailəşdirib. 11 fevral 1998-ci ildə Nikol Paşinyan ermənilər və azərbaycanlılar Xoşbəxt Xalqlar başlığı altında çıxan məqaləsində ermənilərin düşüncə tərzində problemlər olduğunu bildirib. O yazıb ki, bu düşüncə pozğunluğu söhbət günahsız azərbaycanlı və türklərin öldürülməsindən gedəndə özünü daha açıq bir üzə verir. Paşinyan məqaləsində qeyd edir ki, Bakıda günahsız öldürülən insanlar qarşısında baş əyir. 20 yanvar günü mən bakılıları bir dəqiqəlik sükutla yad etdim deyə məqalədə bildirilir.